Məmmədov əsgər adını ingiliscəyə çevirəndə böyük ehtimalla ə hərfləri ya e ya a kimi yazılacaq. Amma heç vaxt adamın adı Məmmədov Soldier kimi tərcümə oluna bilməz, çünki bu xüsusi addır. Dorime interrimo ad appare dorime. Bu gün bir tarixi şəxsiyyət haqqında danışacağam, hansı ki adı əvvəlcə rus dilinə tərcümə olunub, tərcümə olunub deyirəm. Daha sonra oradan götürülüb və bizim ədəbiyyatlara salınıb, 10 illərdir dərsliklərdə bu adamın adı tədris olunur. İqtisad Universitetində təhsil alan hər kəsə İqtisadi Təlimlər Tarixi adında bir fən keçirilir. Məğzi eynidir, adı birazca fərqli ola bilər, İqtisadi Düşüncə Tarixi və ya başqa bir şey ola bilər. Bu fənnin içərisində ilk yazılı mənbələr, daha sonra qədim Yunanıstanda quldarlığın iqtisadiyyata və ya təsərrüfata təsiri, Xristianlıqda və İslamda olan qayda-qanunun təsərrüfata, iqtisadiyyata təsirindən danışılır. Bütün fikirlər sayılır. Platon Aristoteldən tutmuş, İslamın faizi qadağan eləməsinə qədər, ondan sonra gələn bütün tarixi dövrlərdə yeni olaraq irəli sürülmüş iqtisadi fikirlər indiki dövrümüzə qədər, kapitalizmə qədər. İqtisad Universitetində 4 il bakalavr, 2 il magistr olmaqla cəmi 6 il təhsil almış bir adam olaraq bu mövzu ilə bağlı bir tənqidim var, bunu birazdan deyəcəm. Hələ ki, qayıdırıq öz mövzumuza. Xristianlıqda kilsənin müqəddəs elan elədiyi bir şəxs var. Bizim kitablarımızda adı yazılır Foma Akvinski. Bu şəxs haqqında məlumat məhdud olduğuna görə illər əvvəl görəsən ingilis mənbələrində nə yazılıb deyib bir araşdırma eləmək istədim. Amma adamın adının yazanda ancaq rus mənbələrə çıxdı və rus kiril hərfləri ilə olan məlumatlar çıxırdı. Deməli, necə olub? Bir adamın olduğu yeri göstərmək üçün, məsələn deyim, Şıxlı kəndindən olan bir şəxsə Əliyağa Şıxlınski deyirlər. Foma Akvinski də Akvinalı mənasındadır. Ruslar bunu götürüb Akvinski eləyiblər. Bu birinci məsələ. İkinci məsələ odur ki, adamın adı Tomasdır. Tomas Akvinas və yaxud da Akvinalı Tomas deyə keçir xarici ədəbiyyatlarda adı. İngilis dilinə başlayan hər kəsin başının bəlası olan TH tələffüzü var. Hansı ki, bizim dildə bunu S ya da Z kimi tələffüz edirik. Amma əslində, pəltək S və pəltək Z-dır. Nə demək istədiyimi birazdan izah eləyəcəm. Məsələn, biz deyirik ki, I think that. Amma orijinal ingiliscədə bu I think that olur. S və Z pəltək formada deyilir. Thomas Thomas-dır, pəltək S deyilir. Bunu ruslar F kimi başa düşüblər və o cür yazıblar. Buna görə adamın adı Foma olub, Akvinalı sözü də Akvinski. Buradakı yanlışlıq nədir? Thomas Jefferson var, Amerika prezidenti. Biz ona Foma Jefferson demirik. Ya da Thomas Edison var, alim. Biz ona Foma Edison da demirik. Bunlar da TH-lə yazılır. Əgər biz bunları Thomas olaraq deyiriksə, onda Thomas Akvinası da Foma deməyimiz yanlış olur. Thomas Akvinas deməliyik. Bugünkü videonun əsas mövzusu bu idi. Foma Akvinski yox, Thomas Akvinas, ən yaxşı halda Akvinalı Thomas. Grigori Menkiu var, iqtisadiyyat təhsili alanları tanış bir addır. Onu da çox qeyri-adi formada tərcümə ediblər. Başa düşürəm, öz dilimizdə bəzi hərflər yoxdur ingilis dilində olan. Amma ən azından adamın bizim dilə çevrilmiş adı yazılandan sonra mötərizədə ingiliscə adı da yazılsa daha faydalı ola bilər. Bilərlər ki, kimi axtarırlar. İndi gəlirəm yuxarıda yarımçıq qoyduğum tənqid məsələsinə. Bizim dərsliklərdə bir iqtisadi fikir yazılanda o fikrin sahibi haqqında ətraflı məlumat verilmir. Ya da o fikir hansı tarixi zəmində meydana çıxıb o haqda danışılmır. İndi sizə bir sualım var. Karl Marx'ın həyatı hansı mühitdə yaşayıb? Həmin dövrdə iqtisadi şərtlər necə idi? Onun kapitalizmi tənqid eləməyini zəruri edən tarixi şərait hansı formadaydısa, bunları bilərək kapital əsərini oxumaq daha yaxşı olarmı, yoxsa ancaq kapital əsərinin və Marksın kapitalizmi tənqid eləyən fikirləri haqqında səthi məlumat almaqmı daha yaxşı olar? Həmin iqtisadi fikirləri başa düşməkdə hansı daha faydalı olar? Bunu artıq özünüz qərar verin. L'attirer, l'attiremo, dorime.